Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Bu gün biz sizlerle, deməli, maksimum test bankından bilginin növləri testlərinin izahına baxacağıq. Kanalımıza abunə olub, e, videolarımızı bəyənib şərh yazmağı unutmayın. E, keçək testlərimizə. E, deməli, birinci sualda nə deyir? Verilənlərdən biri səhvdir. Aha. Sintaktik təhlil zamanı terminlər faktoloji biliyə aiddir. Bəli amma sintaktik təhlil eləmənin özü e, deməli prosedural bilikdir. B konseptual bilik, deklarativ biliklər üzərində qurulmuş bilikdir. Doğru. Sözün fonetik təhlil yolunu bilmək prosedural bilikdir. Doğru. İnsan özü haqqında biliyə sahibdirsə, metaqognitiv biliyə sahibdir e, hesab olunur. Doğru. E variantına baxırıq. 2 Hadisənin oxşar və fərqli xüsusiyyətlərinin müqayisə edilməsi prosedural bilikdir. Bu e, deməli prosedural e, bilik sahibimir. Bu konseptual bilik sahibidir. Doğru cavab E. Ümumiyyətlə bu mövzunu daha dərindən başa düşmək üçün mənim YouTube kanalımda bu mövzu ilə bağlı dərs izahı var. O dərsə izləməyi hər birinizə tövsiyə edirəm. 2-ci suala baxırıq. Əgər şagird verilmiş sadə cümləni morfoloji təhlil edəcəyini bilirsə, dilin hansı növünə aid edilir? Bu prosedural bilikdir. Deməli, sözü bax fonetik təhlil, morfoloji təhlil, sintaktik təhlil, bu kimi təhlil yolunu bilirsə, gördüsə, bu prosedural bili sayılır. 2-də doğru cavab A. Dərsənin təlim nəticəsi, aha, şagird müqayisə edərək müxtəlif mədəniyyət və cəmiyyətlərin ayrı-ayrı xüsusiyyətləri haqqında informasiyanı fərqləndirir. Fərqləndirir varsa bu nədir, müəllimlər? İki şeyi fərqləndirir, müqayisə edirsə, bu konseptual bilik sayılır. Doğru cavab 3-də C variantı. 4-cü suala baxırıq. Deklarativ bilik haqqında deyənlərdən biri doğrudur. Deklarativ bilik xatırlıq mə xatırlamaq mərhələsinə aid olan faktoloji biliklər, deməli, ə, aid olan faktoloji biliklərdir. Bəli. Biz dediyik axı deklarativ bilik, faktoloji biliklərdir, yaddaş xarakterli biliklərdir. Bunlar da taksonomiyanın xatırlama mərhələsindən daha çox uyğun olur. Doğru cavab 4-də, A variantı. 5-ci suala baxırıq. Kontur xəritəni xəritədə işğaldan azad olunmuş ərzə, ə, əraziləri müəyyənləştirir. Bax, bu bilginin növü olaraq deklarativdir. Niyə? Çünki bu faktlara əsaslanır, yaddaşa əsaslanır. B variantı. 6-cı suala baxırıq. Bilginin növünə aid deyil. Metaqognitiv, konseptual, prosedural, deklarativ var, affektiv deyə bilik növü yoxdur. 6-cı sualda doğru cavab D variantı. 7-ci suala baxırıq ə konseptual bilik cümləni bitir. Konseptual bilik anlamaq mərhələsinə aid olan bütün biliklərdir. Xeyr. Yəni bir mərhələyə, taksonomiyanın bir mərhələsinə ə, aid, məsələn, bütün biliklər bir-birlikdə ola bilməz. Fərqlidir bunlar. Ə, B variantı. Şagird özü üçün hansı öyrənmə strategiyasını seçirsə, bu məqsədə uyğun olduğunu müəyyənləşdirir. Bu strategiya, öyrənmə strategiyası, bu da müəllimlər metaqognitiv bilikdir. Meyarların müəyyənləşdirilməsi üçün istifadə olunur. Bu da konseptualdir. E, bir işin alqoritmi proseduraldır. Prinsiplər və təsnifat haqqında birlikdir. Bəli. Prinsiplər, təsnifat, ümümləşdirmə, fərqləndirmə, müqayisə etmə. Bunlar hamısı konseptual birlikdir. Yedidə doğru cavab y. 8-ci suala baxırıq. Aha. Biləyin hansı növü fəaliyyətin icrasının ardıcıllığını tələb edir? Ardıcıllıq varsa, mən videoda da demişəm, bu hansı bilikdir? Prosedural bilikdir. Yol, üsul, metod, texnika, alqoritm, ardıcıllıq. Bunlar hamısı ə, prosedural bilikdir. 9-cu suala baxırıq. Deklarativ biliklə bağlı səhv fikri müəyyənləşdirin. A. Hər hansı fənnə aid olan elmi informasiyaları əhatə edir. Doğru. Terminlər də bular. Müxtəlif elmi sahələri də bağlı terminlər deklarativ biliyə aiddir. Doğru. Yer, insan tarixi aid olan informasiyanı əhatə edən biliklər də doğrudur. D variantına baxırıq. Riyazi məsələlərin həlli zamanı tələb olunan bilikdir. Bu prosedural bilikdir. Belə bir bilik yoxdur deklarativ bilikdə. Doğru cavab D variantı. 10-cu suala baxaq. Doğru fikri müəyyənləşdirin. Cümlə üzvlər nəyə görə kateqoriyalara bölündüyünü bilmək deklarativ bilikdir. Xeyr, deklarativ bilik faktoloji bilikdir. İşin alqoritmi haqqında bilik metaqognitiv bilikdir. Xeyr, prosedural bilikdir. Kəndirə dırmaqışmaq üçün hərəkətlər ardıcıllıqdir, müəllimlər. Ardıcıllıq prosedural bilikdir. Doğru. Doğru cavab olacaqdır burada C variantı. Bəli, ardıcıllıq prosedural bilik sayılır. Aydındır? Sonra 11-ci suala baxırıq. Uyğunluğu müəyyənləşdirin. Deklarativ meta-kaqnitiv. Newtonun qanunları haqqında bilik. Bu deklarativ bilikdir. Özü üçün öyrənmə strategiyaları, strateji biliklər meta-kaqnitiv bilikdir. Elmi texnologiyalar haqqında bilik, terminoloji bilikdir, deklarativ bilikdir. Sözləri daha yaxşı yadda saxlamağın üsullarını bilmək, öyrənməyə öyrənmək, idrak tapşırıqları haqqında bilik Bu da metaqognitiv bilikdir. Birə AC, K-yə BDdir. Doğru cavab B variantı. 12-ci suala baxırıq. Sual işarəsinin yerinə yazıla biləcək ifadəni müəyyənləşdirin. Aha. Strategik bilik, idrak tapşırıqları haqqında bilik. Bunlar hamısı nə hansı biliklərdir? Metaqognitiv bilik. Doğru cavab 12-ci sualda B variantı. Deməli dedik metaqognitiv bilik üç növ var: strateji biliklər, idrak tapşırıqları haqqında bilik və şagirdin özü haqqında olan biliklər. 13-cü suala baxırıq. Aha. Venn diaqramına əsasən sual işarəsinin yerinə nə yazılmalıdır? Aha. Deməli baxırıq. Ə, xalqlar haqqında olan fikirlər. Aha. Xalqlar haqqında olan fikirlər ə, bu hansına aiddir? Spesifikaya aiddir, birə A. Düzdürmü? Aha. Birə A aiddir. B. Hər hansı fənnə aidd olan texnika, prosedural bilikdir bu səhvdir. Təşkilatın ümumi strukturu bu da ə, konseptual bilikdir. Müxtəlif ixtisası ilə bağlı peşə sözləri bu da termindir. Birə A, 2-yə e, D. Birə A, 2-yə D. Deməli, B e, prosedural birlikdir, C konseptual birlikdir. Birə A, 2-yə D, doğru cavab 13-də D variantı. 14-cü suala baxırıq. Euler Venn diaqramına əsasən sual işarəsinin yerinə hansı e, deməli e, nə yazılmalıdır? Aha ə a-ya baxıq. Dövlət idarəçilik modellərinin strukturunu bilmək. Bu konseptual bilikdir. Aha. Sonra hər hansı bir fənnə aid olan alqoritmlər, prosedurlar bilikdir. Şagirdin özü haqqında bilik. Metaqognitiv bilikdir özü haqqında. Fiziki hadisə haqqında faktlar. Bu faktoloji bilikdir. Bilə DKA C variantında doğru cavab. 16-cı suala baxırıq. Elervin diaqramı əsasında sual işarəsinin yerinə nə yazılmalıdır? Aha, ə, deməli buna baxırıq. Fizikanın fundamental qanunlarını bilmək, konseptual birlikdə kitabda da var, fizikanın fundamental qanunları, DNT genetik kodunun strukturunu bilmək, digər-digər bunlar konseptual bilik aiddir. Müxtəlif fənnə aid olan bacarıqlar. Aha. Bu bacarıqlar deyir birlik deyil. Bu burada idrak fəaliyyəti haqqında bilik. Aha, bu metaqognitiv bilikdir. Kimyəvi elementlərin xüsusiyyətləri haqqında bilik deklarativ bilikdir. BİRƏ C K A. Doğru cavab C variantı. Dedik idrak fəaliyyəti haqqında bilik metaqognitiv biliyin üç növü oldu. İdrak, strateji şagirdin özü haqqında olan biliklər. 16-cı suala baxırıq. Verilənlərdən biri e, biri terminolooji biliyi yoxlayan sualdır. Yəni biri terminolooji bilikdir. E, deməli, Məhəmməd Füzuli neçəci ildə anadan olmuşdu? Spesifik bilikdir. Aha, sərbəst şeirin hansı xüsusiyyətləri var? Bax, sərbəst şeirin xüsusiyyətləri sırf ədəbiyyat fənninə aid olan terminlərdir də. Məsələn, şeirin indi xüsusiyyətləri hansılardır? E, Məsələn, hansı formada yazılan şeirlərdir? Bunlar ədəbiyyat fənninə aid olan terminlərdir. Ona görə bunlar ə deməli terminoloji bilikdir. 16-da B. C məsəl üçün divan Azərbaycan ədəbiyyatında ilk divan müəllifi kimdir? E, spesifikdir. Köroğlu dastanı neçə ildə formalaşıb? spesifikdir. Kompüter yazdırmaq üçün hansı ardıcıllığa riayət etmək lazımdır? Bu deklarativ deyil, proseduraldır ümumiyyətcə. 17-ci suala baxırıq. Hansı sual deklarativ biliyi yoxlar? Aha, sifətlə feilin fərqi bu konseptualdır. Newtonun 2-ci qanunun düsturu hansıdır? Bax, bu deklarativ bilikdir. Doğru cavab 17-də B variantı. 18. Şagird texnologiya dərsinə müəyyən ölçüyə uyğun pa paralelpipet kəsir. Aha, texnologiya dərsinə şagird paralelpipet kəsir. Aha, nə isə iş görür. Aha, nə isə kəsir. Məhzca burada bir proses var. Prosedural bilik sayılır. Nəsə iş görür, nəsə kəsirsə bu prosedural bilikdir. 19. Şagird əsərin məzmununu daha yaxşı yadda saxlamaq üçün əsər əsasında çəkilmiş filmləri izləmək üçün ə, izləməyi özü üçün səmərəli yol olduğunu müəyyənləşdirir. Bax, burada öyrənməyi öyrənir. Müəllimlər hardasa hekayənin ə, testin məhzində gördüzsük ki, öyrənməyi öyrənir. Bu metaqognitiv bilikdir. 19-cu suala baxın. Şagird deyir, əsərin məzmununu daha yaxşı yaz, yadda saxlamaq üçün əsər əsasında çəkilmiş filmləri izləmək onun üçün səmərəl oldu, səmərəli olduğunu müəyyənləşdirir. Yəni şagird əsəri yadda saxlamağın yolunu müəyyənləşdirir. Yəni öyrənməyi öyrənirsə bu metaqognitiv bilikdir. Doğru cavab 19-da D. 20-ci suala baxırıq. Şagird informasiyanın ölçü vahidini bilir. Deməli bu nədir? Deklarativ məlumat xarakterli biliklərdir. Də yaddaşa əsaslanır. A variantı. 21-ci sual. Şagird informatika dərsinə kodlaşdırma və standartın nə olduğunu bilir və bunu deməli nə olduğunu bidir və bunu izah edir. Bilirsə bu nədir? Deklarativ bilikdir. Kodlaşdırma nə olduğunu bilir. Aha vəsalan nə sualına cavab verir? Deklarativ bilikdir. İnsan yaddaşı ilə kompüter yaddaşı arasında oxşar və fərqli cəhətləri müəyyənləşdirir. Aha, oxşar və fərqli cəhətləri müəyyənləşdirə bilirsə, oxşar və fərqli cəhətləri müəyyənləşdirir. Müqayisə edir, fərqləndirir, ayırır. Bunlar hamısı konseptual bilikdə, müəllimlər. 22-də doğru cavab E variantı. 23-ə baxırıq. Aha, Nə üçün buz və su bir-birinə qarışmır? Ümumiyyətcə bax, test nə üçün sualına cavab verirsə, bu konseptual bilikdir. Nə üçün bu belə olur? Konseptual bilik. 24-cü suala baxırıq. Şagird internetdən informasiyanı əldə etmək üçün ardıcıllığa riayət edir. Hə, ardıcıllıq sözünü gördüsə, ümumiyyətcə müəllimlər, bax prosedural bilikin açar sözləri yol, üsul, metod, texnika Alqoritm, ardıcıllıq, bunlar hamısı prosedural bilikdir. Deməli, burada ardıcıllıq var, prosedural bilik. Doğru cavab 24-də E variantı. 25-ci suala baxırıq. İnternetin zərərli təsirləri ilə özünü qorumaq üçün hansı yollardan istifadə edə bilirsən? Aha, edə bilirsən. İnternetin zərərli təsirlərindən qorunmaq üçün hansı yollardan, yəni öyrənməni öyrənir? Bu baxdığımız kimi, öyrənməni öyrənirsə bu metaqognitiv bilik sayılır. Doğru cavab 25-də 25 D variantı. 26-cı sual. Cümləni tamamlayın. Konseptual bilik, aha, ə, deməli C variantı uyğundur burda. Mövcud deklarativ biliklərinin müqayisə ə, nəticəsində əldə olunan biliklərdir. İki şey bir-birindən müqayisə edirsə bu Ə, nədir? Deklarativ, e, konseptual bilikdir. Müqayisə et, fərqləndir, konseptual bilikdir. Sonra 27-ci sual. Təzcili ölçən cihazın adı nədir? Deklarativ bilik, e, deklarativ terminologiyadır özüdə. Doğru cavab 27-də A variantı. Yadına sal deyim. Sonra Hansı sual konseptual biliki yoxlayır? Aha. E, Deməli, Amerika qitəsi hansı e, yarımküllərdə yerləşir? deklarativ. Nə üçün suala fikir verin? Nə üçün Lənkəranda suyun qaynama temperaturu relikə görə daha yüksəkdir? Nə üçün sualı gördüsə konseptual bilikə aiddir. Doğru cavab B variant. Konseptual bilik dediy axı, nə üçün sualına cavab verir. Necə sualına da prosedural bilik cavab verir. İnsanın daxili orqanlarını sadala. Hə, bu deklarativ bilikdir. Yadına sal, xatırla de. 30-cu suala baxırıq. Deklarativ bilik haqqında deyilənlərdən hansı doğrudur? Şagirdin hər hansı bir fənnlə bağlı məlumatlar, terminologiyanı əks etdirir. Bəli. Şagirdin hər hansısa bir fənnlə bağlı yaddaşa əsaslanan məlumatlar, əsaslanan terminlər əsaslanan biliklərdir. A variantı. 31-ci sual. Yaşıl bitkilər olmasa təbiətdə hansı proseslər baş verir? Deməli bu ə, konseptual bilikdir deməli deməli şagirdin təfəkkürünə əsaslanır, şagird bunu mühakiməyə yürüdür, konseptual bilikdir. 32-ci sual. Kompüterin yaddaş qurğuları arasında oxşar və fərqli cəhətləri müəyyənləşdirin. Baq dedim, oxşar və fərqli cəhətləri müəyyən edə bilirsə, bu hansı bilikdir? Konseptual bilikdir yenə. 33. Riyazi məsələlərin həlli hansı bilik növlərinin tətbiqini Ə, tələb edir. Bu ə, deməli prosedural və həm də konseptual. Ümumiyyətcə ə, bu ikisi, yəni həm prosedural bilikdir, riyazi məsələ həll etmə, həm də öz təfəkkürünə əsaslanan konseptual bilik sahələridir. 34-cü sual. Uyğunluğu müəyyənləşdirin. Termin spesifik. Qüvvə ilə qüvvə qolu hasilinə bərabər olan fiziki kəmiyyətin adının nə olduğunu bilirsiniz? Deməli bu nədir? Ə, əlbəttə ki bu terminə aiddidə birə a. B-yə baxıram. Fizika sözünün elmə kim gətirdiyini bilirəm. Ya kim gətirib? Bu üm spesifik birifdir. Yəni burada hansısa bir termin haqqında bilik yoxdur. Metal, yəni mis üzərində iynə ilə cızılmış və sonra basma üsulu ilə yaranmış qravürlərə ofort dildiyini bilir. Ofordun nə olduğunu bilir. Bu terminologiyadır. Ə 1803-cü ildə fevral fevralında azad təxılçılar haqqında fərmanın ölkədə ə, qəbul edildiyini bilir. Tarixi bilir. Spesifik bilikdir. Birə A, C-yə B-dir. Doğru cavab D variantı. Fikir verirsiniz, bax hansısa bir terminlə bağlıdsa bu termini bilirsə, bu spesifik e, terminologiyadır. B variantında fizika sözünün elmə kim gətirdiyini bilir, bu sizi çaşdırmasın. Yəni e, demir fizika haqqında bilir. Deyil ki, fizikanı kim gətirdiyini bilir. Məsələn, e, hansı alimdirsə onu bilir. Bu da spesifik bir bilikdir. 35-ci sual. Şagird dəmirin xüsusiyyətlərini sadalayır. Bu e, əlbəttə ki, faktoloji e, deməli deməli bu faktoloji bilikdir yəni deklarativ bilik E variantı Fizika elminin inkişafında dünya alimlərinin roluna dair sadə məlumatlar təqdim edir. Məlumat xarakterli biliklər dedik hansıdır? Sadə məlumatlar. Deklarativ biliklər. 37-ci sual. Hansı fikir doğrudur? Aha, şagirdlərə məqsə şagirdlərə məqsədi ilə Verilən informasiyalar seçilməsi və praktik ə, əhəmiyyəti nəzərə alınaraq verilməlidir. Bəli, bax belə bir şey var idi ki, şu, e, deməli, informasiyanın e, deməli, öyrədici informasiya, informasiyanı öyrədici olması üçün şagirdlərə seçici şəkildə təqdim olunmalıdır. Bəli, burada məqsədli, məqsədi ilə verilən informasiya seçilməli və praktik əhəmiyyəti nəzərə alınmalıdır. Bu da həmin fikri ifadə edir. 38-ci sual Abituriyent ali məktəbə müəyyən bir ixtisasına qəbul olunmağı hədəf qoyur və hədəfin ə, qəbul hədəfi üçün hədəfinə çatmaq üçün gündəlik rejim təyin edir. Baxın, bu strategiya çızır də şagird ali məktəbə qəbul olmaq üçün həmin bu şagird özünə strategiya çızır. Bu metaqognitiv biliklərdir. Dinlədiyiniz mahnının müəllifi kimdir? Müəyyənləşdir. Yadına sal de. Faktoloji bilikdir. Verilmiş feylləri qrammatik məna növlərinə görə qruplaşdır. Aha, artıq qruplaşdırılan, qruplaşdır, ümümləşdir, nəticə çıxart, müqayisə et, fərqləndir, oxşar fərqli tərəflərini tap. Bax, bunların hamısı konseptual biliyyətidir. 41-ci sual. E, verilmiş e, mətnlə e, Hadisələrin harada və nə vaxt cəryan etdiyini müəyyənləşdirmək e, tapşırırsa, aha, mətindən baxın, demir a, nə vaxt müəyyən, nə vaxt olub bunu de. Deyir mətindən, e, verilmiş mətindən bunu müəyyən elə. Yəni öz biliyinə əsaslan dey, faktoloji biliyə əsaslanmır. Bu konseptual biliyə əsaslanır. Yəni verilmiş mətindən bunu düşün, gör bu e, deməli nə vaxt cəryan eliyib hadisə. 42. Şagird mətndə verilmiş sayları məna növlərinə görə qruplaşdırır. Qruplaşdırır dedikdə nədir bu? Konseptual bilikdir. Doğru cavab B. Şagird çoxhüceyrəli, çoxhüceyrəlilərin xüsusiyyətlərini sadalayır. Aha, bu artıq sadalayır varsa konseptual bilikdir. E, faktoloji bilikdir. Xatırlayır, yadına salır, sadalayır. Yəni bu sırf faktologiyidir. Sonra şakir spirt, aldehid və karbon turşularının funksional qruplarını yazır. Aha, bu faktolojidir, bilir, yadına salır, yazır. Doğru cavab B. 45. Sizcə maddənin xassələri haqqında qeyri-formul, molekulyar yoxsa e, quruluş formulu daha geniş məlumat verir? Aha, səncə Səncə bu şey e, deməli demək istəyir ki, bizə Sənçə, maddələrin xassələri haqqında formul, molekulyar yoxsa quruluş formulu daha geniş məlumat verir? Bu yadına salır, molekulyar idi yoxsa quruluş formulu? Ə, deməli, yadına salır deyir ə, faktoloji biliklər. Şagird metanda hidrogen və karbon elementlərinin kütlə paylarını ə, deməli nəyin yer? Hesablaya. Hesablaya varsa bu nədir? Prosedural bilikdir. De? Prosedural bilik hesabladır. Əlbəttə ki, bu prosedural bilikdir. Şagird PowerPoint proqramında slaytda yazının necə yazmalı olduğunu bilir. Aha, yolunu bilir də, yəni necə sualı gördüsə, həm də müəllimlər necə? Bu prosedural bilikdir. Nə üçün gördüsə? Konseptual bilikdir. 48 uyğunluğu müəyyən edir. Gəlin 48-ə baxırıq. Hər hansı bir fənnə bağlı olan elmi məlumatlar faktoloji idi. Terminoloji spesifik olaraq iki yerə bölünür, deməli bu da faktoloji idi. Sonra bir neçə faktoloji bildikləri birləşdirən, konseptualdır. Biliklər arasında əlaqə yaradan konseptualdır. İnsan özü haqqında biliklər metaqognitivdir, xətt çəkək artıcılıq hər hansı bir fəaliyyətin artıcılığı proseduru oldu. 1 A B 2 C 3 D A variantı. 49. Nümunələrə əsasən bilgin növlərini müəyyənləşdirin. Aha, şagird e, verilmiş aha. Şagird verilmiş isimləri qrammatik kateqoriyasına görə qruplaşdırır. Qruplaşdırıb varsa bu nədir? Konseptual bayaqdan dedik. Leksik qaydalara uyğun təhlil edir. Təhlil etməyin yolunu bilirsə, bayaqda dedik, təhlil etmək, təhlil etməyin yolunu bilirsə prosedural. Hədəfinə çatmaq üçün strateji, strateji biliklər metakognitivdir. Var belə bir cavab, konseptual, bir konseptual. Deməli, 2 prosedural, 3 metakognitiv, D variantı. 50-ci suala baxırıq. Hansı sual deklarativ biliyi yoxlamağa xidmət edir? D De variantı e, deməli xidmət etmir, deyir, etmir. D De variantına baxın. Obrazların xarakterlərinə görə müqayisət. Müqayisət, fərqləndir dedik hansı biliklərə aiddir? Müqayisət, fərqləndir konseptual biliyata aiddir. Doğru cavab 50-də D variantı. 51 Müəllim evə riyaziyyatdan məsələ həlli tapşırır. Şagirdlərə deyir ki, özləri üçün rahat olan üsuldan istifadə etməyə çalışsınlar. Bu ə, deməli hansıdır? Metakognitiv. Özü haqqında biliklərə şagird sahibdir, özü üçün rahat olan üsuldan istifadə edir. Öyrənməni həm də öyrənən biliklərdir, demək metakognitiv. 52 şagirdlər mətn üzərində tapşırıqları yerinə yetirərkən Sualların mətnindən əvvəl oxumağın daha səmərəli olduğunu özü üçün müəyyənləşdirir. Ümumiyyətlə müəllimlər testdə bayaq da dedim, görürsüzsə ki, öyrənməyi öyrənir. Məsələn, görürük ki, belə olanda daha yaxşı öyrənmək olur. Bu metaqognitiv bilikdir. Doğru cavab 52-də B variantı. 53-cü suala baxırıq. Sual nümunələrinin biri faktoloji bilik yoxlanmasına xidmət etmir deyir. Aha, fikir verisiz E variantı. İnformasiyanı daha yaxşı yadda saxlamaq üçün nə etməliyəm? Yəni öyrənməyi öyrənmək, idrak tapşırıqları haqqında bilirik də. İnformasiyanı daha yaxşı yaddımda saxlamaq üçün nə edməliyəm? Yəni öyrənməyi necə öyrənməliyəm? E variantı. 54 Doğru, yanlış. Aha, gəlin baxaq. Deməli, deklarativ bilik üç növü var. Vay iki növ var terminoloji spesifik. Bu ə, yanlışdır. 1 Bir getdi. Birlərin üstündən xətt çəkdim. İdrak tapşırıqları haqqında bilik metaqognitiv biliyə aiddir. Doğru. 2 olmayandır 2. Sonra ağac üzərində qrafika isə ağac üzərindəki qrafika isə qisoqular qisoqrafiya dildiyini bilir. Terminoloji biliyə aiddir. Bu doğrudur. Bu Bu sağ sütunda bizdən yanlış istəyir. 3-cü doğrudur. Biz yanlışı seçək. Sol sütunda doğrunu istəyir, sağ sütunda yanlışı istəyir. Prinsip və ümumiləşdirər faktoloji biliyə aiddir. Bu yanlışdır. Ona görə soldakı doğrunu, sağdakı yanlışı götürürük. Yəni bu tip sütunlarda müəllimlər doğru soldakı doğrunu, sağdakı yanlışı götürün. Soldakı doğru ki, sağdakı yanlış 4. 24 D variantı 54-cü sual. 55-ci suala baxırıq. Aha, yenə soldakı doğru, sağdakı yanlışı götürək. Deklarativ bilik problemin həll olunması yolu ilə əldə olunan bilikdir. Xeyr. Bu problemin həll olunması yolu ilə əldə olunan biliklər prosedural bilikdir. Anlaşlar, təriflər, faktlar deklarativ bilikdir. Doğru. Təlliyi ardıcılıqla həll etmək faktoloji bilikdir. Yanlış. Elə biz bunu götürürük, sağda da bunu götürürük. Nəzəriyyə və strukturlar konseptual biliklərdir. Doğru. Biz sağ sütunda yanlışı götürdüyümüzə görə 2 3 B variantı 55. 56-cı suala baxırıq. Cədvələ əsasən indi soldakı doğrunu sağdakı yanlışı gəlin götürək. Məlumat xarakterli birliklər, faktoloji biliklərdir. Doğru birini götürürəm. Problemin həll olunması ilə bağlı əldə olunan biliklər yalnız konseptual bilikdir, xeyr, prosedural biliyə aiddir. Sağa baxıram. İdrak prosesi haqqında təsəvvürə təsəvvürlər metaqognitiv biliklərdir. Doğru. Biz sağ sütundan yanlışı götürəcəyik. Mürəkkəb cümləni morfoloji təhlil etmək konseptual biliyə aiddir, xeyr. Mürəkkəb cümləni tərtib təhlil etmək, təhlil etmək ə e, prosedural bilikdir. C variantı. 57-ci suala baxırıq. Tarixin dö tarixi dövlətin xüsusiyyətlərinə aid faktlar, fiziykaya aid düsturlar, faktlar. Bunlar hamısı faktoloji biliklər olar ocaq. 57-də doğru cavabdir. Əl 8-ci suala baxaq. Müxtəlif biologiya prosesləri haqqında bilik öyrənmənin prinsipləri haqqında bilik, heyvanlar, fəslillər və siniflərə bölünməsi haqqında bilik. Bunlar e, deməli nədir? De Faktoloji biliklərdir. D variantı e, doğru cavab. Nə? D e, variantı. Sonra klasteri tamamlayın. Klasterdə burada görək nə var. Aha, bir əşya hələndirməyə geniş götürür ə biliyin növlərindən biridir. Müxtəlif deklarativ və biliklərin müqayisə və ümümləşdirmə ilə əldə edilən bilikdir. Bu hansı ə, bilikdir? Konseptual bilikdir. Düzdür. Aha. Ə, daha sonra konseptual biliyə aid olan. Kross keçmək üçün necə hazırlaşmaq lazım olduğunu bilir. Xeyr. Normativlərə bağlı necə hazırlaşacağını bilir bular hamısı prosedural bilikdir. Tarixi dövrlərin xüsusiyyətlərini sadalayır, deklarativ. Nəyi necə öyrənməyə haqqında bilikdir? Meta metaqognitiv. Hadisələrin nə üçün belə davam etdiyini izah edir. Bu deməli, hansı oldu? Bu aid olduğu konsept ola bilər. Doğru cavab E variantı. 60 Eylər V diaqramına əsasən sual işarəsinin yerinə yazılmalıdır. Prosedural və konseptual bilik. Mədəniyyətlər haqqında olan faktlar. Aha, e, mədəniyyətlər haqqında olan e, faktlar deklarativ bilikdir. Hər hansı fənnə aid olan metodlarla bağlı biliklər. Hər hansı fənnə aid olan metodlarla bağlı biliklər proseduraldır. Funksiyaların ümumi struktur, struktur konseptualdır. Demokratik idarət məxusiyyətlərinə dair biliklər bu da aiddir e, deklarativ biliyə. Bir də B keyəsi. C variantı. Aha, e, növbəti suala baxırıq. 61-ci sual. Müəllim şagirdən 20-ci əsrdəki dünya müharibələrini fikirləşərək nə üçün müasir dövrdə dünya müharibəsi olmadığını, nə üçün sualına cavab verirsə, niyə, nə üçün sualına cavab verirsə, konsepsiya bilirik. Şakirt bilir ki, yeni sözləri yadda saxlamaq üçün qeyd dəftərlərinə həmin sözlərlə bağlı assosiasiyalar yaratmaq üçün üsulu onun üçün səmərəlidir. Bu metaqognitiv bilikdir. Şakirt burada nə edir? Öyrənməyə öyrənir. Öyrənməyə öyrənən metaqognitiv bilikdir. Hansı tapşırıq idrak taksonomiyasının dəyərləndirmə mərhələsinə aiddir? E, Xətayə döyüşdə nə baxmaq məğlub oldu? deklarativ. Sonra ə deməli bunlar xatırlama mərhələsi. Sonra fəsillər necə yaranır, anlama, izah edir. Fikrin münasibətini meyarlarla necə əsaslandıra bilərsən? Meyarlarla bildirərsən. Meyar sözü varsa qiymətləndir. Yəni meyarlara görə hərəsinin öz qiymətindir. Doğru cavab 63-də C. 64. Şagird atası ilə dialoqu zamanı bildirir ki, fransız dilində kiçik, kiçik summativ qiymətləndirmədə yalnız ikisini səhv yazaraq 86 bal almışdı. Aha, sonra səhfləri haqqında danışaraq dedi ki, sonradan ki sualı niyə səhv etdiyini öyrəndi. Öyrənməyi öyrəndi, özü haqqında biliklərə sahib oldu. Sualı da, cavabları da sonadək tam oxumadığını vacib məqamlar gözündən gözümdən yayınıb yalnən dəfə bu məqamlara diqqət yetirmək lazımdır. Deməli bu metaqognitiv biliklərdir. Şagird öyrənməyi öyrənir, özü haqqında biliyə sahib olur, hərçisi metaqognitividir. Biliklərlə bağlı yanlış fikir hansıdır? B variantı bax bu sual tez-tez düşür. Faktoloji bilik digər biliklər arasında əlaqə qurmağı tələb edir. Digər qruplar arasında əlaqə, digər biliklər arasında əlaqə qurmağı tələb edir. Digər biliklər arasında iki bilik arasında əlaqə qurmağı tələb edən konseptual bilikdir. Hansı fikir yanlışdır? Aha, riyazi əməliyyatların aparılması faktoloji bilikdir. Bu fikir yanlışdır. Riyazi əməliyyatların aparılması prosedural bilikdir, müəllimlər. B variantı. 67 Şagirdə verilmiş e, feilləri qrammatik məna növlərinə görə qruplaşdırmalıdır. Qruplaşdırma bayaqdan baxırıq. Hansı birikdir? Konseptual birlikdir. Hansı fikir yanlışdır? Aha. B variantı. Bəli, timeline-la işlədiyimiz testlərdəndir. Baxırıq, mövzu ilə bağlı konseptual biliyə malik olmaqla şagird nit hissələrini əsas və köməkçi olmaqla ayırır, hissələrə ayırır. Bu sözün e, deməli e, nit hissələrinin bu təhlildir, təhlil yolunu bilir, bu da prosesi olar bilikdə. Həm də burada bir iş görür, proses var burda. 69-cu sual. Şagird müəllim şagirdlərə ə e, deməli e, saat quşuqları arasında qrinvit merdiyanını keçməklə ən azı e, ən az və ən çox e, dərəcə fərqini müəyyənləşdirməyə tapşırır. Sanki burada bir növ iş görür də şagird. Nəyisə hesablayır. 22 və 3-cü səhifə etmirəmisə, etmirəm, e, sağ qol uşaqları arasında Greenwich merdiyanını keçməklə ən az və ən çox dərəcədə fərqini müəyyənləşdirir. Bilirsiniz görürdə sanki bir hesablama aparır, prosedural bilikdir. Doğru fikri, əsasən düzgün fikirləri müəyyənləşdirir. Yenə soldan doğrunu seçəcəyik, sağdan yanlışını seçəcəyik. Aha, 70-ci sualda görək nə deyir. E, deməli, kulturologiyanın bir elm kimi nədən bəhs etdiyini bilir, deklarativ bilikdir, doğru. Biri seçdik. Sifət haqqında deyilənlərin yarılış olanları müəyyənləşdirir, prosedural bilikdir, xeyr, bu konseptual bilikdir. 3-ə baxırıq. Mənəvi dəyərlərə malik olan milli mədəniyyətin nümunələrini ümumiləşdirir. Aha, metaqognitiv bilikdir bilik doğru ə, daha sonra bəşəriyyətin ibtidai tarixinə aid ilk tapıntını neçəncə əsrlə əsrlə əldə etdiyini ə, deməli ə, bilir spesifik bilik. Deməli ə, bu dörd doğrudur. Spesifik bilikdir, doğru. Amma bizdən yanlışı istəyir. Mənəvi dəyərləri malik olan milli mədəniyyətin nümunələrini ümumiləşdirir. Bu meta-kaqnitiv yox, konseptualdır. Biz solda doğrunu seçdik, sağda yanlışı seçdik. 1 3 doğru cavab 70-də C variantıdır. 71-ci sual. Klasteri tamamlayın. Deklarativ bilgin növlərindən biri. Aha. İndi gəlin baxaq. Əşyanın əlamətlərini söz ə, bildirən Sözlərin sifət ardıcıllığı e, deməli adlandırıldığını bilir. Əşyanın əlamətini bildirən sözlərin sifət adlandırıldığını bilir. Deməli bu hansı bilikdir? Termindir, terminoloji bilir. İndi D variantına baxın. Basma üsulu ilə yaranmış qravürlərə ofort deyildiyini bilir. Bu da ofort da hər hansı bir termindir ə deməli sifət də hər hansı bir fənnə aid olan termindir. Yəni klasteri tamamlayanda bu tərəfə də bunu yaza bilərik. 72-ci suala baxırıq. Şagird torpağın şərtində deməli üzr istəyirəm, tapşırığın şərtində şagirddən soruşulur. Duzluluğu 23% olan 2 ton sudan nə qədər duz əldə edildiyini necə müəyyənləşdirərsən? Aha, bu proseduraldır də. Şagird bunu necə müəyyənləşdirmək lazımdır? Bunu hesablamağın yolunu, üsulunu, metodunu müəllim soruşur. Bu prosedural bilikdir. 73-cü sual. Müəllim şagirdə iki qitədə yerləşən yeganə şəhəri göstərməyi e, tapşırır. Yəni müəllim şagirdə iki qit qitədə yerləşən yeganə şəhər hansıdır ki, onu göstər. Bu deklarativ bilikdir. Yadına saldı. Hansı şəhərdə ki, 2 qitədə yerləşir? Deklarativ bilik. 74-cü sual. Gəlin buna baxırıq. Deklarativ, metaqognitiv, prosedural, e konseptual. Gəlin bunlara baxırıq. Aha. Verilən sözlərin mənşəyini bilir. Deklarativ, məlumatlıdır. B. Verilən sözlərin mənşəyinə görə ümumiləşdirir, qruplaşdırır konseptual. Verilən sözlərin mənşəyini müəyyənləşdirmə yolunu bilir. Yol, üsul, metod, texnika nə demişdik? Prosedural. Verilən sözləri mənşəyini müəyyənləşdirməklə bağlı qaydanın təkrarlanmalı olduğunu bilir. Metakognitiv. Yəni öyrənməyə öyrənmək yolunu bilir. Bir də A-ya deyək 3-ə C, 4-ə B. D variantı. 75-ci sual. Tapşırığın Şəraitin ə, tapşırığın şərtində şagirddən cümlə üzvlərinin quruluşca növünü müəyyənləşdirmək soruşulur. Aha, cümlə üzvlərinin quruluşca mö, mö, növünü müəyyənləşdir. Konseptual. 76. Lev Tolstoy, Bernard Shaw, Gandhi və Pifaqora aid ortaq cəhətləri müəyyənləşdir. Konseptual. Doğru fikri müəyyənləşdirin. Cümlənin sintaktik təhlil edir, deklarativ yox, prosedual. Mars sözünün 4 hərf, 3 səsdən ibarət olduğunu bilir, konseptual. Ə, xeyr. Deklarativ. Verilənlər arasında 1928-ci il müqaviləsinə aid olan müddəaları tapır, spesifik, bəli, yaddaşa əsaslanmış tapır. Doğru cavab 77-də C. 78 Közərmiş e, dəmir parçasını hərəkət etdirmək üçün elektromaqnitdən istifadə etmək olmaz. Bunun səbəblərini müəyyənləşdirin. Tapşırıqda biləyin hansı növdür? Aha, müəyyənləşdirim. Konseptual. Şagird birləşmə və parçalanma reaksiyalarının fərqli xüsusiyyətlərini nəyinəyir? sadalayır. Və fərqləndirir demir ha. Fərqləndirir desə konseptual olardı. Sadəcə fərqləndiriblər. Şagird isə o fərqləndirilən xüsusiyyətləri sadalayır. Faktoloji. 80. Şagird ekzotermik və endotermik reaksiyalara aid nümunələr gətirir. Əgər hə, misal göstərə bilirsə, bu faktolojidir artıq. Göstər, nümunə göstər, misal göstər, biz deyirik taksonomiya anlama mərhələsidir. Artıq bu e, biliyin də konseptual həmin o misal göstərmək, nümunə göstərmək konseptualdır. A variantı. D variantı. Üzür, e, üzr, üzr istəyirəm, e, 81-ci suala baxırıq. Şagird verilmiş tapşırıqları karbonatların ümumi xassələrini əks etdirən reaksiyaların tənlikləri ilə tamamlayır. Aha, bax burada sanki burada şagird iş görürmü? Verilmiş tapşırıqların karbonatların xassələrini əks etdirən reaksiyaların tənliyini tamamlayır. Yəni tənliyi həll edir. Tənliyi həll eləyirsə, bu hansıdır? Ba tənlik həll eləyir, riyaziyyata aid məsələ misal həll eləyir. Bu hansı bilikdir? Prosedural bilikdir. Sonra 82-ci sual. Qarışqa insanın dişlədikdə onun dişlədiyi yer ağrıyır. Çünki dəriyə güclü qarışqa turşusu düşür. Ağrını kəsmək üçün Hansı artıcıllıqları yerinə yetirmək lazımdır? Artıcıllıq baxbayaq deyim, artıcıllıq hansırə biləyə aiddir. Prosedural biləyə. Davam edək. Vurmanın yer dəyişmə xassələrindən hesablamada istifadə edir. Hesablama varsa nədir bu? Vəssalan prosedural birlikdir. Söz və söz birləşmələrinin sintaktik vəzifəsini müəyyən edir. Nədir bu? Müəyyənləşdirir, müəyyən edir, konseptdir. Hansı sırada nit hissələri arasında uyğunluq gözlənilməmişdir? Aha, bunu deyir, hansı sırada ə, nit hissələri arasında uyğunluq müəyyənləşdirməmişdi. Bunu neyinə? Gözlənilməmişdi. Bunu müəyyən et. Hansı sırada nit hissələri arasında uyğunluq gözlənilməmişdi? Bunu müəyyən edirsə şagird, bu nədir? konseptual birlikdir. Mətində buraxılmış sözləri yeni sözlərlə e, yazın. Mətində buraxılmış sözləri yerinə yazın, üzr istəyirəm. Bu konseptual birlikdir. Buraxılmış sözləri yerinə yazın. Əgər siz təfəkkür işləyirsə artıq, bu konseptual birlikdir, deklarativ sayılmır. 87-ci sual. Verilənlər arasından Pasatın təpə təpə gözü öldürdüyü boyla bağlı doğru fikirləri müəyyənləşdirin. Aha, bu nədir? Müəyyənləşdirin. Konseptual. Çünki burada şagirdin düşüncəsinə əsaslanır. Şagird mühakimə xarakterli, kiçik həcmli şagirdə, şagird mühakimə xarakterli, kiçik həcmli e, rəy yazmaq tapşırılır. Yəni şagirddə mühakimə xarakterli sit həcimlə rəy yazmaq tələb olunur. Deməli, burada bildiyin hansı növü? Konseptual və eyni zamanda proseduru var. Niyə? Çünki konseptual bilikdən istifadə edir, rəy yazır. Və bir də iş görür, prosedural bilik. D variantı. 89. Əgər sadə peşə sahibi olan Qoca Dülgər'in əsər sadə peşə sahibi olan Qoca Dülgər'in həyatından bəhs edir. Qoca dülgər əsərin sonunda dünyasını dəyişir. Söhbət hansı əsərdən gedir? Yadına sal de. Deyir ki, bu bir əsərdir, sadə peşə sahibi olan bir dənə qoca dülgərin bu həyatından bəhs edir. Sonda da həmin bu qoca dülgər ölürdü. E, yəni hə, e, dünyasını dəyişirdi. Bu hansı əsər idi? Yadına sal de. Direktorik bilirik. Ötən ilin son gecəsi. Ötən ilin son gecəsi əsərinin mövzusu və ideyası nə idi? Məyənləşdir. Konseptual bilik. Biliyin və ə, əsasən biliyin növlərini deyir, müəyyənləşdirin. Gəlin biliyin növlərini müəyyənləşdirək. Verilənlər arasından, ə, deməli, İsmail Şıxlının "Dəli Kü" romanında iştirak edən obrazları nə ilə müəyyənləşdirir? Aha. E, deməli, sadəcə burada bir məsələ var. Ə, verilənlər arasında ə deməli ə, İsmail Çıqlının Dəlikür romanında iştirak edən obrazı müəyyənləşdir. Bu müəyyənləşdir sizi konseptualdakı müəyyənləşdirməklə, ə, yəni ə, də ə, bunu səhv salmayın. Bu, yəni ə, demək istəyir ki, bu testi belə oxuya bilər ki, ə, İsmail Çıqlının Dəlikür romanında iştirak edən obrazlar hansıdır? Bu deklarativ bilikdir. Də niyə konseptual olsun ki? Bir deklarativ Sonra 2. Trapeksiyada üç tərəf 4 sm, 4-cü isə 8 sm-dir. Trapeksiyanın ən böyük bucağını tapın. Bu nədir? Proseduraldır, deyil, iş görür. Bir deklarativ, iki prosedural. 3-ə baxırıq. Mətində verilən sifətlərin dərəcəsini müəyyənləşdir. Hə, bu artıq konseptualdır. Deklarativ, prosedural, konseptual C variantı. 92-ci suala baxırıq. Texnologiya dərsinə alətdəki elementin nümunəsini oyun xəmiri ilə hazırlayır. Aha, burada nə var? İş görür də, nə sə? Alətdəki elementin texnologiya dərsinə həm hansısa bir alətin elementini oyun xəmiri ilə hazırlayır proses var burada iş görür. A variantı, prosedural. 93-cü suala baxırıq. Yenə sol sütunda doğrunu seçirik sağ sütunda yanlışı seçirik. Baxırıq. Tünc e, tünc e, və mis dövründə e, deməli insanların məhşətinin nədən ibarət olduğunu bilir. Bu spesifik bilikdir. Tünc və mis dövründə insanların məhşəti nələrdən ibarət idi? Bu spesifik bilikdir. Yanlışdır terminolooji deyirik. İki əsər arasında oxşar və fərqli cəhətləri müəyyənləşdirir. Bu e, prosedural bilik yox, konseptual bilikdir. Bu da səhvdir. Sağ tərəfə baxırıq. Layihənin necə yazı, e, yazacağını bilir, layihənin necə sualına cavab verirsə prosedural. Bizdən də yanlışı soruşur. Aha, bunu götürə bilərik. Sağ tərəf yanlışı götürür axı. Oxudu, oxuduğu məlumatı ümumiləşdirir. Bu da konseptualdır, metaqognitiv deyil. 3 və 4 doğru cavab elə C variantının üstü. 94-cü sualla baxırıq. Yenə soldan doğrunu götürək, sağdan yanlışı götürək. Şagird dəmirin xüsusiyyətlərini sadalayır. Spesifik bilik, yadına salır deyir. Doğrunu seçir, düzdür bizdən. Elə biri götürürük. Povest janrında yazılan əsərləri sadalayır. Konseptual yox, deklarativ bilik olacaq. 2 düz deyil. 2-nin üstünə xətcəkli ikilərin üzərinə 18 metr məsafədə 3 metr aralıqda neçə ağac əkmək olduğunu hesablaya bilər deklarativ. Bu deklarativ deyil, prosedural bilikdir. Sağda da yanlışı götürürük, elə bunun özündə götürək. 1 3. Doğru cavab E variantı 94-cü sualda. 95-ci sual. Kla Klass dəyəri tamamlayın. Biliyin növlərinə aiddir. Gəlin görək bu biliyin hansı növüdür? kvadrat tənliklər üçün alqoritmlər bilir. Deməli bu prosedural bilikdir. Bir dənə prosedural bilik lazımdır. A. Hasili 24 olan 2 ədədin cəminin ən böyük qiymətini tapma ardıcıllığını bilir. Alqoritm ardıcıllıq. Bəli, elə hansı prosedural bilikdəddir də. Elə 95-də A variantdır. 96-cı suala baxırıq. Biləyin növləri. Gəlin bunu müəyyənləşdirək. Sözün leksik təhlil yolunu bilir. Bu nədir? Bu da prosedural bilikdir, düzdür? E, deməli, burada SC üçün e, deməli, meyar müəyyənləşdirir. Deməli, bu meyarları müəyyənləşdirir, gördüzsə bilin ki, bu prosedural bilik də var. Kitabda da baxın, prosedural bilik in aşağısında nümunələr göstərir, e, müəllimlər. Orda müxtəlif SC növləri üçün meyarların müəyyənləşdirilməsi var o nümunə prosedural biliyə aiddir. Kitabda həmin o nümunələrin içərisindədir. Məsələ ş görürəm ki, həmin o nümunələri əzbərləyin. Məsələn, onun konseptual birliyi də var ki, fizikanın fundamental qanunları bilir, DNT genetik kodun strukturunu bilir. Deməli, daha sonra digər-digər orada sahibkarlığın müxtəlif növləri haqqında bilir və onları prosedural biliyə aid olanları bunlar əzbərləyir. 97-ci suala baxırıq. Deyir ki, Nəsiminin əsas yaradıcılığını müəyyənləşdirir. Yenə bax bu müəyyənləşdirir. Artıq burada e, konseptual bilik stil müəyyənləşdirmədir. Doğru cavab E variantı. Yəni təfəkkürlə müəyyənləşdirmə varsa konseptual bilikdir. Yox, bayaqki sualda yaddaşla yönümlü müəyyənləşdirmə varsa deklarativ. Texnologiya dərsin dərsinə e, çayın necə dəmlənəcəyini bilən şagird təhsisi birliyə sahibdir. Deməli burada yol, üsul, metod, texnika, həm də necə sözünü gördüsə prosedural bilikdir. 99 99-cu suala baxırıq. Aha. E, nə deyir? Şagird fiziki və kimyəvi hadisələri fərqləndirir konseptual bilikdir. 100 Mahnı ifadə edərkən Eyni zamanda dirijorluq hərəkətlərini göstərir. Göstərirəm. Bir hərəkət var da burada, bir proses var. Mahnı ifa edilən zaman şagird e, nəyin edir? Dirijorluq hərəkətlərində göstərir. Bu prosedural bilikdir. Şagird sigma rabtəsinin əmələ gəlməsi sxemlərini çəkir. Sxem çəkirsə bu nədir? Konseptual bilikdir. Sigma rabitənin əmələ gəlməsinin e, deməli e, sxemlərini çəkir. Sigma rabitəsi bu konseptual bilik sayılır. Doğru cavab. Var. Şagird atom kristal qəfəsinə malik olan birləşmələri sadalıyırsa faktoloji bilikdir. Bəli, yəni bu bunu yadına salır, sadalıyır. Faktoloji bilikdir. 103-cü suala baxırıq. Şagird mahnının ifası ilə başlamazdan əvvəl tonallığı müəyyən etmək üçün qammanın 1-ci və 5-ci səslərindən öz ifasına müşayiət yaradır. Deməli bu ə, hansı bilikə aiddir? Bu strateji bilikdir elədir də idraki strateji, yəni şagird bir işi əvvəlcədən özü üçün strategiyasını qurur, əcizir. Deməli bu hansıdır? Metakognitiv biliklər sahədir. 104. Şagird verilmiş reaksiyalarını tiplərinə görə təsnif edir. Təsnif edir, sistemləşdirir, qruplaşdırır. Bular konseptual biliklərdir, müəllimlər. 105. Şagird izomerləri bir-birinə fərqləndirən bir neçə xüsusiyyətləri sadalayır. Bə fərqləndirir demir, o demir ki, izomerləri bir-birindən fərqləndirir. Bir neçə izomeri bir-birindən fərqləndirir. Deyir bir neçə izomeri bir-birinə fərqləndirərək xüsusiyyətləri sadalayır. Ona görə faktoloji idi. 106 uyğunluğu müəyyən idi. Gəlin uyğunlaşdıraq. Ə, deməli A, Azərbaycan ərazisində məskunlaşan ən qədim tayfaların adlarını bilir. Deklarativ məlumatı var. Fətəmvursunda yazılmış nəsr əsərlərini sadalıyor. Deklarativ. Mətnin ideyasına uyğun atalar sözünü müəyyənləşdirir. Konseptual. Cəmi 692, fərqi 326 olan 2 ədəddən ən kiçinin necə olduğunu hesablayır. Hesablama ilə bağlı gördüsə prosedurlar. 1D, 2C, 3AB. D variantı. Tofiq Quliyevin Bakı haqqında mahnısını e, giriş, bənd, nəqarat hissələrinə görə fərqləndirin. Yəni nəyisə fərqləndirməyə tapşırır. Konseptual A variantı. Əsas musiqi janrlarının xarakterik cəhətlərinə görə müəyyən edin. Nəsə bir müəyyən et, fərqləndir, ümumiləşdir, qruplaşdır. Hamısı konseptual. Daha sonra Təkrarlama təkrarladığımız mahnıların müəlliflərini şəkillərinə görə seçin. Yadına sal gör bu mahnıların müəllifləri kimdir? Şekillərə görə seç. Faktoloji biliklərdir. 109-da B variantı